Hazreti Hüseyin Aleyhisselam'ın mektebinde alınacak derslerden biri de önceden de işaret etmiştik. Bunu ben tekrar öne alıyorum bazı noktalara değinmek için namazdır. Eğer yalnız bu dersi bile insan alsa bütün işleri Allah'ın izniyle düzeler, bütün eksikleri düzeler. Doğruğu bir şekilde Allah'a itaat etmek ve namaz kılmak Hazrat Hüseyn bu hərəkəti boyunca bu qədər təhlikədəki bir hərəkətdir. Düşman eee salları təhrikəsi var, can təhlikəsi var. Yol boyunca namazı tərk olmadı və namazlarını cemaatla qıldı. Hazrat Əli Əkbər məzzinnlik yapardı, İmam Hüseynə rast gələn imamat yapardı və namaz cemaatdan qılınırdı. Hətta Aşura günü belə İmam namazını cemaatle qıldı. Düşmanın ox yağmuruna qarşı əhsabdan ikisi öndə durdular. Abdullah Hanafi və Zuhayr ibn Qeyn İmam və əhsabı xauf namazı, yəni namazı savaşda qılınan o sürətli namazı qıldırdılar, sonra savaşa davət etdilər. Ölə ki o öndəki namaz fədaisi olan Abdullah Hanafi çəndi vuzudunu siper edirdi ki imamı oxtaymıya namazsırası və aldığı oxlar nəticəsində imamın namazı bitdikdən sonra o da yerə düşdü və şəhid oldu. Əziziyyə ibnə Rasulullah, mən ahdıma vəfa etdimmi? Buyurdu, sən bəndən öncə cənnətə vardın və orada şəhid oldun. Bu qədər namaz əhli beyt kültürüdür. Ehlibeyt aleyhisselam namaza önem vermişler. Tavsiye etmişler. İmamı Cafer-i Sadiq aleyhisselamın son vasiyeti şu cümleden ibarettir. Biz Ehlibeyt'in şefaati namaza önem vermeyen kimseye nail olmayacak. Kıyamette. Biz onlara sahip çıkmayacağız. Namazın önem vermeyen insanlara. Eğer tövbe ederse onunlardır. Maalesef bu namaz konusu ki bu kadar mektebimizle önemlidir ve Ehlibeyt aleyhimüsselam bu hususta tavsiyələri, sirrətləri, didəşatları, tavırları ortadadır. İnkar edilmeyen bir gerçektir. Azən bazı kendini bilməz, affederseniz cahillər tərəfindən dedikodu ve inkar konusu olmuştur. Bazıları bu insanlardan kim, insan bilmiyor bunlara ne hitap ede, gerçekten cehaletin danıskasına sahipler bunlar. Biz ehl Beyt'in namaz şeklini bilmiyoruz, onun için namaz kılmayacağız diyorlar. Nasıl olur da Ehlibey gibi bir nurun ki bütün ümmet onların azametine tanıklık ederler. Onların namaz şeklini bize aktarmamışlar mı? Nasıl olur da Ebu Hanife İmamü Cafer Sadığın bir talebesidir. Onun namaz kılma şeklini onun dostları, talebeleri aktarmışlar. Ama İmamü Caferi Sadık makam yönünden, mefki yönünden, ustatlık yönünden, ilim yönünden, şeref yönünden, peygambere mensubiyet yönünden o insanların önünde diz çöktüğü bir şahsiyettir. Onun tabileri ehl Beyt'in namaz kılma şeklini unutmuşlar ve aktarmamışlar. Bu makul bir söz müdür? Əhləbeytdən gələn hadislər həps sənətdir. 60.000 tənə hadis Əhləbeytdən sənədi ilə bizim ibadətlərimiz və müəmmələrimiz necə olmalıdır açıqlanmış 60.000 hadisdə. Bunun yaxlaşiq on bini namaz hakkındadır. Hepsinin de senedi var. Kim kimden aktarmış? İmam-ı Cefer Sadık'a, i̇mam Muhammed Bakır'a, i̇mam Musa el Kazım'a, e, i̇mam Ali el Hadi ve diğer imamlar. Bugün ben bakırdım, Vesail-i Şiye'de, 4-cü jildən 8-ci jildə qədər bütün hadislər həpsi sənətdir. O da namaz, həpsi namaz haqqında. Bu 4 cilt hətta vuzu, abdes haqqındakı hadislər xaric. Onun haqqında da 1000-dən çox hadis var, onları saymırıq. Bu 4 cildin vəsaili şeydə həpsi namaz haqqındadır. Baxın Namazın sayısı, yani farizələrin sayısı, rekatların sayısı 276 tane hadis bu hususta var. Namazın vakitlərin, hangi vaxtda qılınacaq? 756 tane hadis bu konuda var. Mən bu gün bir vaxtım ki bu sayıları çıxaram qısaca bir qiyam hakkında 82 hadis qunut hakkında 106 hadis ruku hakkında 108 hadis qırat hakkında namazda nə oxuyacaq hansı surələri oxuyacaq 355 hadis secde hakkında 140 hadis tekbiratul ihram hakkında 74 hadis və kəza namazqların əlbəsəsi hakkında 395 hadis namazqların yeri hakkında 509 hadis. Namaz kıble hakkında. Farzın kıbleyi nasıl bulacağız? Bulamadık ne yapalım? Cemide e, namaz kılsak nasıl kılmamız gerekir? Bir bineğin üzerinde yenme imkanımız yoksa namaz kılsak nasıl kıbleye yönelmemiz gerekir? Ve bu gibi haller. 246 hadis. Hepsi senediyle. Kullar Resulullah. Bu cahil insan nasıl bu binlerce hadisi görmezden geliyor da diyor Ehli Beyt'in namaz şekli malum değil. Onun için ben namaz kılmayacağım. Peki bu hadisler nedir? Namazın en küçük ayrıntılarına kadar Ehli beyt beyan buyurmuşlar. Bir örnek vereyim. Fərz edin ki, təkbir gətirdiniz, Allahu əkbər, namaz qılıyorsunuz. Namaza çeşitli haller var. Təkbirdən sonra qiyamdır, qiraət edilir. Sonra rüku hali var. Sonra səcdə hali var. Sonra səcdələrin arasında oturma və təşəhhüd hali var. Bu hallərdə göz nəraya baxması gərəkdir? Bu hallərdə göz nəyə? Həps-i hadisədə çıxarır. Məsəl buyurur ki, qiyam halında səcdə edəcəyin yerə bax. Rucu halında iki ayağının arasına bax. Rucu halı. Səcdə halında burnunun yanına bax. Səcdə halı. Təşəhhüd halında kendi ətəyinə bax. Dizlərinə bax. bu kadar ayrıntılara kadar ki belki de çoklarımız bu ayrıntıları yani öğrenme, öğrenmedik. Farz da değil, mustahaptır, rayet etmek iyidir. Ama bu kadar ayrıntılarına rağmen, yani ayrıntılara kadar elbette i Hangi halde nereye bakacak? bu qatar hər şey ehlibeyt tərəfindən açıqlanmış olmasına rəğmən və bunlar sənədləri ilə dərilləri ilə qaynaqlarımızda olmasına rəğmən və bunların möminlər tərəfindən bilinməsinə rəğmən nasıl bunlar cürət edirlər də inkar edirlər Ehli bütün namazı malum değil diyorlar. Malumdur ki bu muhatapları çok cahil hissediyor. İnsan saymıyor. Eğer kendisinde bir irfan, bir marifet, bir ilim, bir nur olsa ve karşıdakini bir şey saysa, insan saysa bu kadar apaçık yalan konuşmaz. iftira etmez. Ehli beytin yolu malum değil. Peki kimin yolu bellidir? Ehli beyt. Allah'ın nurudur. Eğer onların yolu kaybolursa olursa peki kimin yolu açıktır? Nasıl diğerlerinin ehli beytin denge olmayan insanların talebeleri onların yollarını korudular da ehli beyt yolunda her türlü fedakarlığa hazır olan onun dostları onların yolunu kaybettirdiler. Bu nasıl mümkündür? Her memlekette ehli beyt taraftarı Şii yaşamaktadır. Hepsinin namazı aynıdır. Bu kendisi yeterli delil olmaz mı? Örfler, ananeler, gelenekler bir milletten bir millete farklıdır ama ehli beyt dostlarının namazları hepsi aynıdır. Bu göstərməz və bunlar eyni qaynaqdan alıblar. Hangi mantığa dayanır isə şaşırıyor gerçək. Malumdur ki burada başqa qarazlar var. Ay yaşlıq yapacaq. Çarəsini bu yolda bulur ki namaz inkaridir. Ya var yaşlığını yap. Əlbəttə nə işin var sənin? Nəçin onlara dil uzatırsan, belki bir kurtuluş yolun olar gidip ay yaşlığın yapsan ehl namazla dine dil, dil, uzatmasan. Ama bu yolla bütün kurtuluş yolunu da kaybedersin. Bir salavat zikredelim.